Hörmətli həmkarım, bu məsələni analiz etdik. Yəni o bütövdən detallara indi. Mən də bir sintez etdim. Tərsinə qayıdaq görə Fransa nə istəyir. Azərbaycanda yaşayan bütün etniklər azərbaycanlıdırlar. Azərbaycan vətəndaşıdırlar. Azərbaycan üçün savaşıblar, şəhid olublar. Ermənilər nə etnikdir, nə icmadır. Ondan sonra nə vətəndaşdır. Mən bilmirəm bunlar nədir. Ona görə də ermənilər öz statuslarını özləri müəyyənləşdirməlidirlər. Bundan sonra Azərbaycana qarşı münasibətdə, Azərbaycan dövlətinə qarşı münasibətdə doğrudan da onlar Azərbaycanda yaşayan azınlıq olmaq haqqına sahibdirlərmi yoxsa yox? Onlardan asılıdır. Ona görə də onları mən düşünürəm ki, hər hansı bir formada kimlənsə müqayisə etmək lazım deyil. Məsələ belədir. Fransa nə istəyir? Baxın, hazır ki mərhələdə konkret bu hadisə üzərindən Fransanın istədiyi bilirsiniz nədir? İndi baxın, humanitar yardım göstərməyə çalışırlar. Ayın avqustun 30-unda Parisin meri Anne xanım gələcəkdir İravana. Oradan gələcək bu humanitar karvana qoşulacaqdır və gələcək Azərbaycan sərhədinə dirənəcəkdir. Və belə olanda mən düşünürəm ki, ilk növbədə parislilər soruşmalıdırlar ki, ay mənim merim, mən sənə səs vermişəm ki, gedəsən hansısa bir dövlətlər arası münasibətlərə qarışasan, hansısa ölkənin suveren hüquqlarını təhdid edən hərəkətlər atasan, yoxsa mənə xidmət eləyəsən. Yaxşı olar ki, o An xanım, dediyimiz o Parisin meri, getsin özü parislilərə xidmət eləsin. Bunun hesabını parislilərdən soruşacaqlar. Hər gün Parisdə nə qədər cinayət baş verir, nə qədər maşınlar yandırılır, nə qədər sosial narazılıqlar var, getsin onlarla məşğul olsunlar. İkinci məsələ, baxın, bir tərəfdən Fransa bu addım atır. Yəni, bundan nə demək istəyir? Humanitar böhran və fəlakət olduğunu, ermənilərin soyqırımı təhdidindən üz-üzə qaldırdığından bağlı qlobal informasiya məkanında bir kamuoyu oluşturmağa çalışır, bir ictimai rəy oluşturmağa çalışır. İkinci nə edir? Artıq bir neçə gün bundan əvvəl Macron dedi ki, biz BMT Təhlükəsizlik Şurasında bu məsələlərin yenidən qaldıracaqlar. Yəni, ikinci hüquqi müstəviyyə daşıyaraq, birincidən fərqli olaraq məsələni Azərbaycan ərazisindən Laçın dəhlizinin açılması kimi yox, humanitar fəlakət kimi qoymaq məqsədi daşıyır ikinci müraciət. Çünki əvvəlcə də o bilirdi ki, məğlubiyyətə məhkumdur. Çünki müstəqil ölkənin ərazisi içərisində, BMT-nin də tanıdığı sərhədləri içərisində hansısa kommunikasiyanın açıq olması və bağlı olması BMT Təhlükəsizlik Şurasında müzakirə edəcəyi məsələ deyil. Mən bilmirəm, onu necə gündəmə aldılar. Ümumiyyətlə, olmalı idilər. Çünki BMT nizamnaməsinin, Təhlükəsizlik Şurasının nizamnaməsinin özünə zidd idi. Ona görə ki, Təhlükəsizlik Şurasının nizamnaməsində yazılır onun funksiyasını təsvir edərkən deyir ki, sülh və təhlükəsizlik üçün məsuliyyət daşıyır. Belə olanda Azərbaycanda sülh pozulubmu, yox. Azərbaycanda hansısa erməninin təhlükəsizlik təhdid olunubmu, yox. Da sonda siz hansı əsasla bunu gündəmə aldınız, bir daha özünüzü biabr elədiniz, BMT Təhlükəsizlik Şurasından söhbət gedir. İndi nədir? İkinci tərəfdən yenidən humanitar böhran adı altında bu məsələni yenidən Təhlükəsizlik Şurasının gündəmində daşımağa çalışır. Amma baxın, nə baş verəcəkdir burada? Mən düşünürəm ki, burada növbət addım nə olacaqdır? Artıq bəzi mənbələrdən sızan məlumatlara görə hadisə bir qədər də gərginləşib, süni şəkildə dramatizə edildikdən sonra Fransa Prezidentinin Ermənistan Başnazirinə zəngi gözlənilir, ona zəng edəcəkdir. Artıq danışıblar telefonda. Artıq danışıblar. Bəli, telefonda danışıblar. Onda bir neçə saat və yaxud bir neçə dəqiqə bundan əvvəl olub. Bəli, bir neçə saat bundan qabaq danışıq olub, regiondakı vəziyyət müzakirə edilib, stabillik və sülhün təmin edilməsi üçün səylərin vacibliyi vurgulanıb. Yəqin ki... Paşinyandan Macron telefon danışıqlarına qeyd alınıb. Görürsünüzmü? Yəqin ki, ayın 30-undan sonra və yaxud 30-una qədər Azərbaycan prezidentinə zəng vuracaqdır. Yəni, görsünüz, bu məsələni dərhal yayırlar ki, belə bir problem var. Fransa boyda ölkənin prezidenti görün, humanitar fəlakəti müzakirə etdi, ermənilər təhdid altındadır. Və bunu geniş təbliğ edəcəklər qlobal mediada. Sonra Azərbaycan prezidentinə zəng vuracaqdır. Yenidən həmən ad altında, həmən mövzudurə humanitar fəlakətin aradan qaldırılması ad altında informasiya yayacaqlar ki, Fransa prezidenti yenidən belə bir təşəbbüs etdi. Və beləliklə, BMT Təhlükəsizlik Şurasına çıxartmamışdan öncə əlini gücləndirəcəkdir Macron və nə edəcəkdir? Bu mərhələdə görünür Azərbaycan tərəfindən danışıqlarda, deyəcək ki, yaxşı, mən kompromisə gedirəm, bunu daşımıram BMT Təhlükəsizlik Şurasının gündəminə, gəlin siz də bu karvanı buraxın. Amma qətiyyən əminəm ki, Azərbaycan buna getməyəcək. Nəyə görə? Baxın, siz 11 maşın göndərmişsiniz, humanitar yardım adı altında, düzdürmü?
Nə vaxtdan buradadır? İyul ayının 17-sindən. İyul ayının 17-sindən bu günə qədər nə qədər keçib? Bir ay yarım vaxt keçibdir. Bir ay yarımda, yarım müddətdə soyucu sistemi olmayan o maşınlarda göndərdiyiniz o humanitar yardımlar xarab oldu mu? Olmalıydı da, normal, çıxıb getməliydiniz də. Demək ki, başqa nəsə göndərmişsiniz, ya da boşdur maşınlar, buna baxmaq lazım. İkincisi, Rəhman bəy, fikrimi sona çatdırım. Bəli, buyurun. Siz doğrudan da humanitar fəaliyyətlə məşğulsunuzsa, o 11 yük maşının üzərinə nə yazmışsınız? Spike deyirsiniz. Bəli, bəli. Yazmışsınız, değil mi? Spike nə deməkdir? Birləşmək deməkdir, birləşdirmə deməkdir. Bütövləşmək deməkdir. Siz o humanitar maşınların üzərindəki reklamla əslində öz niyyətinizi ifşa edirsiniz. Belə bir qarşı tərəf bunu başa düşmür. Siz yenidən o israrla ona görə beynəlxalq dəstəyi də arxanıza alaraq Azərbaycan ərazisinə girmək istəyirsiniz ki, sübut edəsiniz ki, həm öz ermənilərinizi, həm dünyaya erməni pərəstlərə ki, bax görürsünüz, biz yenidən bu körpünü bərpa etdik, biz birik, birləşəcəyik və Qarabağı Azərbaycana verməyəcəyik. Sizin verdiyiniz mesaj bundan ibarətdir. Ona görə də Fransanın prezidenti Macron gəlmir, kim gəlir gəlsin, Parisin meri gəlmir, Macronun özü gəlsin, Azərbaycan bu yoldan geri dönməyəcəkdir. Biz Fransa prezidentlərinin belə ortaya düşüb, yuyulmamış qaşıq kimi vasitəçili etdiklərinə çox şahid eləmişik. Sarkozy da qaça-qaça gəldi Tiflisə. Rus ordularını dayandıra bildim 2008-ci ildə. Dayandırmadı. Tiflisin 4 kilometrinə qədər gəldi. Tiflisdən paytaxtdan yürüşə çıxdınız Asetiyaya tərəf. Doğrudurmu? Piyada yürüş elədiniz. Başda gedən kim idi? Sarkozy idi, doğrudurmu? Rusiyanı dayandırdınız mı? Dayandıra bilmədiniz. Siz necə Azərbaycanı dayandıracaqsınız? Üstəlik də Azərbaycan Rusiya deyil, müqayisə bəlkə bir qədər yersiz alındı. Sadəcə bu, mən düşünək ki, bunun bir hissəsi, o Fransanın davranışları kontekstində mən bunu zəhirləməyə çalışıram. Azərbaycan öz ərazi bütövlüyünü bərpa edibdir. Fransa da Azərbaycanı bu sərhədlər içərisində tanıyıbdır. Dünyada tanıyıb, BMT də tanıyıbdır. Siz onda nəyə iddia edirsiniz? Ona görə də bu yersiz bir hərəkətdir, mən düşünürəm ki. Qalan digər məsələlər var ki, Fransanın bu davranışları nəyi dəyişdirər? İstəyirsiniz, hörmətli, həmkarım danışsın, sonra yenə danışaq.